Здравствуйте. По деревне, как Асахтал приехал, договорить сюда, если что-нибудь надо, bir şey lazımdı, aparat yoksa yok. Evet dedi. Evin paltar mahtar. Siz arabacan dinleyebilirsiniz ya. Ha. Bunlar bilirler arabacan dinleyin. Yok. Bu da bilir. Bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedende biz de bütün şeraiti yarattık. Vakt verdik ki öz emlaklarınızı yığasız, aparasız. Ha. Onunla beraber size bir daha biz izah edelim ki eğer kalmak istiyorsanız kalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Hı. Siz burada bizim vətəndaşımız olaraq yaşayacaqsınız. Hı. Siz bunu bəzi istəmədiniz və getdiniz. Hı. Və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Hı. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını qoyduq maşınlara, yola saldı getdik. Bununla bərabər o gün də biz sizə bu şəraiti yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmək. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Bu biraz penalı, manasda aparışıqdır. Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıqdır. Yani biz ona kömək elədik, bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yaratdıq. Hələ biz müşahiyyət də elədik ki, keçirsin o tərəfə öz kəndini aparsın. Bu vam sazlar hep все все возможности, правильно? Мы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарен за это. Ah, it's full next to you.